Mövsümün ilk yarısına yaxşı start veren Araz Naxçıvan yeni ildən etibarən qeyri-stabil oyun nümayiş etdirir. Naxçıvan təmsilçisi 2024-cü ildə qarşılaşdığı 5 oyunda 5 xal qazanıb. Azər Bağırovun yetirmələri bu turda qələbə qazanacağı halda ilk üçlüyə yaxınlaşacaqlar. Son turda Səbail ilə heç-heç edən Muxtar Respublika təmsilçisi turnir cədvəlində 31 xalla Sabah və Səbail ilə birlikdə 5-7-ci pillələri bölüşür. Araz Naxçıvan və Zirənin bu mövsümdəki qarşılaşmalarında məhsullarlıq aşağı olub. Bir oyunda qolsuz heç-heçə, bir oyunda isə Araz Naxçıvanın minimal hesablı qələbəsi qeyd alınıb. Komandaların son turlar qeyri-stabil nəticələr göstərməsi hər iki tərəfin bu maça qələbə üçün çıxacağından xəbər verir. Hazırlıqla bağlı danışan Naxçıvan klubunun baş məşqçisi Azər Bağırov 3-cü dövrəyə uğursuz başladıqlarını, lakin son oyunlarda yaxşı nəticə əldə etdiklərini deyib. Çalışdırıcı qarşıdakı Zirə ilə oyuna ciddi hazırlaşdıqlarını da sözlərinə əlavə edib. Normal oyuna hazırlaşacağıq, yəni qarşıdakı bütün oyunlar necə hazırlaşmışıqsa Zirə ilə də maça ilə hazırlaşırıq. Çətin oyun olacaq, çünki doğrudan da Zirə neçə müddətdir qələbə də qazana bilmir və xal fərqimiz də elə böyük deyil. Düşünürəm ki, elə 6 xallıq mı deyim, belə bir oyun olacaq. Yəni, uşaqları tam oyuna kökləmək istəyirik və inşallah ki, yaxşı bir oyun izləyərik. 39 yaşlı mütəxəssis komandanın qeyri-stabil çıxışının səbəblərindən də bəhs edib. 3 gündən, 4 gündən bir oyunlara köklənə bilmədik, adaptasiya ola bilmədik. O da heyətimizin elə geniş olmamasındandır. Futbolçular əlavə təzyiqlərdə oynadılar. Məsələn, səfərlərimiz oldu. Qəbələ səfəri və ardınca Kəpəzlə oyunumuz, yəni belə üst-üstə düşməklə biraz disbalans yarandı komandada. Əsasən oyunçularda həm fiziki harsa 70-80% düzəlirdilər, amma moral olaraq oyuna tam psixoloji olaraq köklənə bilmirdilər. 9 qolla Premier Liqada bombardirlər cədvəlində ilk üçlükdə qərarlaşan Araz Naxçıvanın əsas qol silahı Orxan Əliyev də Zirə ilə oyunun hazırlıqlarından danışıb. Komandada atmosfer yaxşıdır. Bilirik ki, bu oyun biz üçün nə qədər vacibdir, Zirənə oyun. Çünki demək olar, ikinci, üçüncü yerlə 4-5 xal fərqimiz var. Bu oyunda biz üçün çox vacib olacaq. Orxan Əliyev eyni zamanda bu mövsüm Premier Liqada qarşısına qoyduğu hədəflərə də toxunub. Birinci divizyon götürə 27 dənə qol vurmuşam. Özümə məqsəd qoymuşdum ki, mən ən yaxşılardan biri olmalıyam. Yəni də bombardir olmalıyam. Eyni şey məndə Premier Liqada da eyni məqsədimdir. Daha çox qol vurmaqdır. Hücumçu son olaraq Azərbaycan millisinə dəvət olunma ehtimallarına toxunub. 28 yaşlı forward belə halın onun üçün böyük fəxr olacağını sözlərinə əlavə edib. Qeyd edək ki, Araz Naxçıvan Zirə matçı fevralın 25-i saat 16:30-da start götürəcək. Qarşılaşma CBC Sportla canlı yayımlanacaq.